Çox sağ olun. Valla həm xumar baxışınız, həm də bu canlı ifanız bizə min yox, milyon dənə səadəti bağışladı. Çox sağ olun. Amma mən bir təklif eləmək istəyirəm Fikrət müəllim. Növbəti ifaçılarımız kim olacaq? Ya ifaçımız deyim, yenə duet olacaq. Məmməd var, sonra yenə Samir var, sonra Meyfərə xanım var, sonra duet olacaq yenə. Bəlkə növbəti dueti dəvət eləyək yenə. Sizi gəlin ehmalca yola salaq. Buradadır Gəncə mahnısı. Gəncəm mənim necəyim də Gəncəyə təsir edir. Yəni sizlə davam eləyə bilərik. O qədər duetimiz var. Gözəl gözəl duetlər var. Sən döşəyək gəlsin. Yastığı yanım bala yalvarım uyanınca kesim yastığı yanım.
olsam da bana yarma gülsen olaydı. Sevgilim emrerin nabuta benzer. Sen asen dişlerin en dürdane dertdir. Sedef de halından çıkan sözlerin, ay sedef. Her bir gayri kazan ederdi. Təşəkkür edirik. Çox sağ olun Məhəmməd bəy. Minnətdarıq. Çox sağ olun. Yola salaq sizi. Həyatın bütün sahələrdə dərin qatlarına vaqif olmaq, zamanənin hər bir gərdişinə varmaq yalnız bir qapıdan keçir. O qapının adı elmdir, bilikdir, insanın aldığı təhsildir. Hansı ki, bundan doğan insanın formalaşmış dünya görüşü var. İcazə verin, deyirəm bir söz sorun. Qoymaram, bilirəm nə soracaqsan. İstəmirəm biz o temaya qayıdaq. Səyyarə xanımı görmürəm. O demək deyil ki, Səyyarə xanım yoxdur. O var. Mən onu görmürəm. Necə bir quldur babam, xidmət üçün tana gəlir. İnsan, əgər bədənini, nəfsini, ruhuna tabi edə bilirsə, o mələkdən də üstündür. İnsan öz nəfsinə tabi olursa, nəfsini özünə tanrı qəbul edirsə, Allah qəbul edirsə, o heyvanlar da pisdir. Əlbəttə, insanlarda yaxşı şeyi görmək özü böyük bir keyfiyyətdir. Adam var elə
gözündən qara eynəyi çıxartmır. Hər şeydə pis axtar. Bir tülbənd var, bir də hərbə zorba var. İzah edin mənə. O kimlərdir görüşəndə lal olur? Şuvala bax. O nədir ki, baldan qabaq şan verir? Yanaq güldü ərfəsində al olur. Şiş toxunsa çöhrəsində xal olur. Sevizini verib gəl üstə lal olur. Üzünə yayam bir də mən. Çal oxuyum bir də mən. Ömrək keçir, gün keçir. Cavan olmaram bir deməyə. Siz deyilsə, deyin bizə, hər hazırda sizi izləyənlərə, həyatın sizə verdiyi ən böyük sual nədir? Yəni, mənə bunu deyir, yəni, bu həyatı düşün. Bunun anlamı nədir? Niçün gəlmişik bu dünyaya? Necə yaşamalıyıq? Yaşamı qurtarandan sonra, həyat bitəndən sonra nə olmalı? Özgələrdən kömək umma. Könül özündən ləzzət al. Şeytana yox, haqqa tapın. Könül özündən ləzzət al. Uzunda gecələr yar boyunuma sarar benim aman aman sarar benim. Mənim çox yatan adamlardan, yavaş yeriyən adamlardan, bir də eyni tonda danışan adamlardan həmişə zəhləndir. Eyni tondan danışırlar belə. Başa ki, nəqş salırsan, o pozulmur. İnsanın da hissləri səni qəbul etdi, sən oradan pozulmazsan. Əzləm qanımız, şöhrətimiz, şanımız. Əzləm qanımız, şöhrətimiz, şanımız. Hər bir dərdə dəvadın ayır, belə bizim könül dünyamız ayamaz. Təşəkkür edirik, çox sağ olun. Bir daha deyirik ki, Fikrət Əmirov adına Gəncə Dövlət Filarmoniyasının Göygül ansamblı belə gözəl canlı ifalara görə. Məhəmməd bəy, siz keçən dəfə bizə təşrif buyuranda o yox idi. Ümumiyyətlə, salislərinizi siz nə qədərdir ümumiyyətlə bu filarmoniyanın tərkibinə nə qədər daxildir? Salislərimiz çoxdur. Bizim yəni, ifaçılardan gedir söhbət Fikrət Məlim. İfaçılardan ümumiyyətlə 180 nəfər filarmoniyanın ştatı var. Və salistlərimiz də haradasa bir 15-18-ə kimi kamerin orkestrinin salistləri. Sadəcə olaraq vaxt məhdudiyyətinə görə siz bugün 4-5 nəfərə biz yalnız və yalnız müraciət edə bilirik. Bizim Sevir Saliyev var, Ahar Quliyev var, onları bir günləri daha indi keçən səhər olmuşdur. Onu da yaxşı bilirik, çünki əksər Qarabağlar da yığıb ora. Gəncələşdirmişsiniz, onunla bilirik, Fikrət Məlim. Qarabağdan gəlin, neyiniyə siz tərəfdən gəlin. Çox sağ olun deyirik. Doğrudan da əsamşaçılar, əziz dinləyicilərimiz, dəyərli mədəniyyətə, yüksək mədəniyyətə, belə gözəl dəyərli musiqilərə sahib olmaq doğrudan da bir xalq üçün, bir millət üçün böyük sərvətdir. Biz dinləyirik, valla bu laylalar bizə beşi başında o qədər oxunub, o qədər çalınıb, bu səslər, bu nəfəslər, bu melodiyalar doğrudan da insana ana südü, dağ çiçəyə qədər inanın ki, gərəklidir. Həmişə belə gərəkli məqamlar içərisində olmaq istəyirik. Bir də salamlıq sizin hər birinizi və biz davam edirik. Gənclik həyatın yazıdır deyirlər. Bəli. Dəyərli şairimiz. Baharıdır. Baharıdır. Yazıdır, mən də eyni dedim. Fikri sinonimidir. Deyir, payızda yaxşı məhsul götürmək istəyirsənsə, yazda dənini yaxşı səb, yəni yaxşı qulluq elə yaxşı becər. Bu, biz fikir bu məcazi mənada götürsək, mənə gəlir ki, elə bu fərdə də aiddir, cəmiyyətə də aiddir, yaşadığı mühitə də aiddir bu fikir. Bəlkə sizin bir şair düşüncənizin Azərbaycan gəncliyindən də danışaq, onun necə yetişməsindən danışaq, həyata bugün hansı baxışlarla baxmasından söhbət açaq, sizi rahat və narahat edən məqamlara toxunaq, bəlkə təklifləriniz var, bəlkə görmək istədikləriniz və istəmədikləriniz var, Vəl müəllim. Gənclər haqqında danışmaq həm məsuliyyətlidir. Aha, bəli. Çünki bunu məsuliyyəti də ona görə deyirəm ki, bizə qulaq asan gənclər bizə necə qəbul edəcəklər? Gərək onları inandıra bilək ki, belədir. Həm də çətindir və həm də asandır. Birinci, bunların asandır bircə sözlə. Gənclik zəhməti